Binəqədi rayonunda torpaq sahəsindən dəyəri 30 min manat olan metal konstruksiyalar oğurlayan qardaşlar saxlanıb. Zərər çəkən şəxs ərazi üzrə Binəqədi rayon polis idarəsinin 5-ci polis bölməsinə məlumat verəndən dərhal sonra hadisəni törədən şəxslərin axtarışına başlanıb. Əməliyyat tədbiri nəticəsində oğurluq hadisəsini törətməkdə şübhəli bilinən Lənkəran şəhər sakinləri Zamin və Cəbrayıl Fərəcovlar saxlanıb. Onlar ifadələrində törətdikləri əməli etiraf ediblər.